Yaxşı bir Ləzgi Bəxtiyar var idi. Bir başqa komandirlər də var idi Qazax bölgəsinin. Çox qəşəng buranı qorudular. Və bu da Odun dağıdır. Çox önəmli strateji bir dağıdır. Görürsünüz bu yüksəkliyi. Bu ətrafı tamamilə nəzarətdə saxlayır. Bu dağı qorumaqla elə bil demək olar ki, Qazax bölgəsini elə bil işğaldan xilas elədilər də. Bax, bu bir dənə bu Odun dağını saxlamaqla, məsələn, Daş Salahlı kəndidir. Bu bölgələri demək olar ki, Erməninin pəncəsindən qopartdılar bunu. Amma bu rəsmi qaydada Sovetin bölgəsinə görə bu yer Ermənidədir. İndi deyirlər delimitasiya eləyir, demarkasiya eləyir. Baxın, bu belə bir çıxıntı Erməniyə veriblər və bu kənd, bu çıxıntıyı görürsünüzmü, bu çıxıntıyı? Bu çıxıntı da Xeyrimli kəndidir. Bu çıxıntı. Görün nə tər, sağ tərəfindən qopardıblar, tamam Erməniyə veriblər. Sol tərəfindən tamam Erməniyə veriblər. Kənd elə bil tamamilə mühasirənin içində idi. Bu 92-ci müharibəsində çox dirəndi bu kənd. Bu kəndlərin, bu Kirans kəndidir, nədir? Bunların yollarını, izlərini kəsirdilər. Davamlı sürətdə buralara basqınlar olunurdu. Yəni, çox döyüşkən cəhamatı idi buranın döyüşü, cəhamat. Bax, belə görün nə tər bölgü bölüblər, fikir verin. Burada bax belə bölüklər. Niyə belə eləyirlər? Çünki bu yerləri bilirdilər ki, məsəl üçün, çaxınaşma olanda bu Xeyrimli kəndi rahatça götürəcəklər. Məsəl üçün, burada görürsünüz münətər bölüklər. Bax, Azərbaycana qalan bizə bu məsafədir bu buranın. Bura da Erməni idi, bura da Erməni idi. Yəni, buranı kəsəcəyik, Erməni belə ki, buranı kəsəcəyik, bu yerlər gən Erməniyə qalacaq. Bax, belə Sovet dövründən belə bu ermənilər belə strategiya qurublar. Nə tər Azərbaycan torpaqlarını nə tər işğal eləyəcəyik, nə tər eləyəcəyik ki, biz az itkiylə bu yerləri ala bilək. Eyni şey də Laçında bilmirəm, baxıbsınız mı? Laçında da erməni Laçını gətirib, o dimdik var, Laçın, düz Laçının ucuna gəlib dirənib. Ora Boz Rəməli imiş, gətirdilər orada bir-iki dənə kənd qurdular.